Yaxşı burada gözləmə, verin. Burada gözləmə. Yaxşı burada gözləmə, verin da plakatları. Toral. Plakatlar əmimizin adını vermirlər. Heç bir səbəbdə yoxdur. Keç. Plakatlarda nə yazılıb? Ya 10 dənə plakat edir. Təqiq məktəb şu şey şu adı. Ya qanun səsi yoxdur burada. Keç. Tamam. Niyə götürmüsünüz plakatları? Plakatlara niyə icazə vermisiniz? Keç. Sual verin, neye göre icazə vermişsiniz plakatları keşfetmeye? Keç xanım, keç. Qeyr qanlı plakatları icazə vermişim. Bütün icazə verilən plakatları icazə vermişim. Həmin şəxsə danışın, toxul deyil ki, heç bir qanunsuz bir şey yoxdur şüarlarda. Amma icazə verilir. Ondan çox plakatı götürüblər, o cavan oğlanın əlindən. Durup. Bu korrupsiyonerler 23 yıl ölkənin var dövlətini talan edənlər indi də artıq öz sülalə hakimiyyətlərini qanunləşdirmə göz aləmlərində istəyirlər. Konstitusiyanı dəyişmək istəyirlər və bu meydanı bu yağışda bu çətinlikləri aşaraq bura gəlmiş minlərin Azərbaycan hakimiyyətinə şəxsən İlham Əliyevə mesajı var. Biz konstitusiyanın şəxsən onun üçün və ailəsi üçün dəyişdirilməsinə yox deyirik. Hansı xalqa çıxıb demək olar ki, gəlin səs verməyə, sizin mülkiyyət hüququnuzu əlinizdən alacağıq. Hansı xalqa çıxıb demək olar ki, gəlin bu dəyişiklikləri konstitusiyaya daxil edəyin, ondan sonra sizin özünüzə hökumət seçmək imkanınız olmasın. Öz xalqına hörmət edən liderlər, öz xalqına bunu rəva görərlərmi? Ona görə də biz bu konstitusiya dəyişikliklərinə, bu referenduma yox deyirik. Siyasi məhbuslardan, inanın, siyasi məhbus ailəsi olmaq faciə deyil. Nə həbslərdən qorxun, nə təqiblərdən qorxun, nə hədələrdən qorxun. Onlar bizdən qorxurlar. Baxın, ben bu mitingə gələndə mənə zəng vurub Sumqayıtdan dedilər ki, yolu təmir adına bağlayıblar. Əgər qorxmurlarsa, niyə bağlamışsınız? Sumqayıt şəhərindən gəlirdik. Mitinge gedirdik və biz saray postunda saxladılar bizi dövlət yolu polisində. Saxladıq, bıraxmadılar. Bakı istiqamətində bıraxmadılar. Soruşduq ki, niyə bıraxmırsınız? Da səbəb nədir? Biri sizlik deyil. Dedim, yaxşı, mitinge görə bıraxmırsınız? Dedi, hə. İki dəfə soruşdum ki, mitinge görə bıraxmırsınız? Dedi, bəli. Sadəcə biz oradan qayıtdıq, başqa bir marşrutdan gəldik. Mən buradan Azərbaycan kişisinə müraciət eləmək istəyirəm. Qürurlu və inatkardım. Və mən o kişilərimizdən xahiş edirəm. Fərd olaraq bu qüruru milli qürura qatın və hesab edin ki, sizin kiçik evlərinizi qorumaq çabalarınız boşa gedəcək. Çünki o evləri artıq siz qoruya bilmirsiniz. O evləri buldozerlərlə bir gecədə sizin başınıza uçururlar. Nəyə görə? Bu sualı özünüzə verdiniz mi? Biz kiçik evlərimizi qoruya bilmirik. Ona görə ki, biz böyük evimizi, Azərbaycanımızı bu despotlardan qoruya bilməmişik. Onlar inatla bizə sübut eləməyə çalışırlar ki, güy onlar ən bacarıqlıdırlar. Bu ölkəni ancaq onlar idarə eləyə bilərlər. Xeyr, siz bu ölkənin əslində ən bacarıqsızı, ən səriştəsizlərisiniz. Və çəkilin, gedin ki, bu ölkənin qabiliyyətli insanları bu ölkənin inkişafa götürülməsində və idarəçiliyində demokratiyaya, müasir dünyanın bir parçasına çevirməkdə öz qabiliyyətlərini ortaya qoya bilirsiniz. Müxtəlif oyunlarla konstitusiya dəyişirlər. Əcəba indiki konstitusiya sizə nədə mane olurdu? Hansı yamanlığı, hansı pisliyi, hansı rəzaləti bu millətə etmək istəmişsiniz, amma edə bilməmişsiniz. Əliniz, qolunuz açıq olub. Bilirsiniz, bunlar bu konstitusiya dəyişikliyi etməklə bir daha göstərdilər ki, komünistlərin tör-töküntülərdilər.
13 il bu ölkəyə rəhbərlik etmişsiniz. Gətirib ölkəni səfalətə çıxartmışsınız. Bu gün bizim azad və gülüstan olmalı ölkəmizdə insanlar aclıq içərisində, insanlar səfalət içərisində, bank asılılığında, işsizlik girdabında boğulur. Bundan sonraki 7 ildə nə edəcəksiniz? Burada gözəl xanım dedi ki, görevimiz bunları tarixin arxivinə göndərməkdir. Arxiv çirkin şeyləri götürməz. Bunların yeri tarixin zibilliyidir və orada getməlidir.